dostlarınızla, yaxınlarınızla birgə istirahət edə biləcəyiniz yeni bir məkan. Azərbaycanın milli qəhrəmanı Mikayıl Cəbrayılovun ev muzeyi və qonaq evini seçməklə istirahətdən doyunca zövq alacaqsınız. Şəkidə yerləşən digər muzeylərə gəzinti, ənənəvi şirniyyatlarla çay dəstgahı, peşəkar aşpaz tərəfindən hazırlanan dadlı yeməklər sizə unudulmaz anlar bəxş edəcək. Dincəlmək üçün lüks otaqlarımız var. Səhər yeməyi, paltarların yuyulub ütülənməsi, yataq dəstlərinin müntəzəm olaraq dəyişdirilməsi xidməti də sizin rahatlığınız üçündür. Milli qəhrəmanlara aid filmlər də təqdim edirik. Qax şəhərinin mərkəzində Umvirmaq nömrə 1 fəaliyyətə başladı. Həm dəb, həm də münasib qiymət ünvanı olan Umvirmaqda keyfiyyətli kişi, qadın və uşaq geyimləri, ayaqqabıları, cehizlik və məişət əşyaları, ətirlər, kosmetik vasitələr tapa bilərsiniz. Üstəlik 100 manatdan artıq alış-veriş edən hər kəsə hədiyyə. Zövqünüzə uyğun geyimləri sifarişlə tikilişini də burada həyata keçirə bilərsiniz. Nə durmusunuz? Vaxt itirmədən yollanın Umvirmaq nömrə 1-ə. Amerikan kəndləri, qozağacı tinçləri Türkiyədən sonra artıq Azərbaycanda. Azərbaycanımızın kənd təsərrüfatında yeni bir layihə ilə qarşınızdayıq. Kənd təsərrüfatımızda yeni bir cığır açmaq üçün dünyada ən çox qoz istehsalçısı olan Amerika, Türkiyə və İranın əkdiyi kəndləri qozağacı tincini sizlər üçün qapınıza qədər gətiririk. Kəndləri qoz tinçləri müştərilərimizə sertifikat ilə birgə təqdim olunur və bitmədi. 100% məhsul garantiyası və ikindən başlayaraq məhsula düşənə dək mütəxəssislərimiz tərəfindən ətraflı texniki məlumatlandırılma dəstəyimiz davam edəcək. Kəndləri qoz ağacı yerli qoz ağaclarımızdan fərqli olaraq əkinin ikinci ilindən məhsula düşür. 5 qat daha məhsullar, qabıq səthi daha nazik və yağlıq miqdarı daha çoxdur. Kəndləri qoz tinçlərini sifariş verməyə tələsin. 10 ədəd kəndləri qoz tinci sadəcə 139 manata. Azərbaycanın hər yerinə çatdırılma pulsuzdur və hər 10 kəndləri qoz tinci alana bir bal qayıtısı bizdən hədiyyə. Sifariş və məlumat üçün əlaqə nömrələrimizə zəng edin. Əlim Qasımov və bəstəkar Elçin İmanov Cəfər Cabbarlının ana şeirinə ikinci həyat verdi. Bunu ancaq və ancaq Əlim Qasımov ifadədir. Xalq artisti Firəngiz Mütəllimova səhhəti ilə bağlı problem yaşayır. Firəngiz Mütəllimovanın səhhətində problem var. Natiq Şirinov nəyə etiraz elədi? Bizdikdir. Nüşabəl Əskərli evliliyindən danışdı. Cəmaata amandı, mənə yaman dəri gitmişəm mən. Birazdan günə davamda. Salam, həftənin birinci günü. Yenə gəlmişik günə bir yerdə davam eləyək. Ən qaynar, ən maraqlı show biznes xəbərləri ilə üçümüz bir yerdə. Mənim də adım Naiddir. Kiminsə gözü aydın həbsxanadan çıxıb, kiminsə biraz problemləri var səhhəti ilə. Doğrusu, mən buna inanmaq heç istəmirəm. Amma bizə bu xəbər gəlib çatıb və çəkilişimiz də var həmin xəstəxanadan, xalq artisti xəstəxanaya düşüb. Heç inanmağım gəlmir buna. Birazdan aydınlıq gətirəcək mən Ülvira Qarayeva. Allah şəfa versin, mən Zümrüd Rəsulova. Bugün maraqlı xəbərlərimiz var. Gözünüz, qulağınız bizdə olsun. Siz heç narahat olmayın xəbərlərə görə. Biz bütün xəbərləri toplamışıq və sizin qarşınızdayıq. Başlayırıq ilk manşet xəbəri ilə. Maral Tahir qızının gözü aydın və onu sevənlərin, belə deyək də, çoxlu ordusu var, böyük pərəstişkar ordusu var. Fanatları, fan klubları. Həbsxanadan Maral Tahir qızı çıxıb və sevindirəcək. Neçə oktava səsi var? Nə biləm, elə oktava sayı demişdi ki, heç elə o qədər oktava yer üzündə yoxdur. 7, 17, 27, məsələn, 7 ilə olan rəqəmidir. Biz ona görə sevinirik, hər kəs öz əməlinin cəzasını çəkir. Cəzasını çəkəndən sonra demək ki, artıq günahı yuyulub. 3 il müddətinə həbs edilmişdi, amma vaxtından əvvəl azadlığa çıxıb. 3 illik. 3 illik, aha, amma vaxtından əvvəl çıxıb. Tez, daha tez azadlığa çıxıb. Bu keçmiş şəkilləridir, yoxsa yeni şəkillər? Yox, yox, bunlar əvvəlki şəkillərdir. Mən onun daimi fanatı olduğum üçün əzbərləyirəm onun fotosesiyalarını. Arıqlayıb, xeyli arıqlayıb indi. Mən görməmişəm. Hə, biraz sınıxıb. Sınıxıb qızımı. Amma deyir ki, çox keçməz ki, əziyyət falan çəkməmişəm orada. Deyir, ürəkdən salamlayıram. Dostlarımı status paylaşıb. Mən deyir, unutmayanlara, sevdiklərimə də deyir, salamlarımı göndərim. Bundan sonra deyir ki, mən deyir, orada olanda kimin ki evinə görüşə falan, evdən görüşə gəlmirdilər. Mən deyir, pulumu verib işimi gördürdüm və yaxud da ki, yemək verib işimi gördürdüm. Mən də ona görə deyirəm də, sınıxmaq olmayıb. Yox, amma arıqlayıb, arıqlayıb. Bəlkə ruhən sınıb ki, mən ona inanmıram. Əslində, mənə elə gəlir ki, heç Maral Tahir qızı başa çıxmayıb ki, başına nə gəlib. Olar, olar. Gecə bir aləmində mən deməli girdim. Özünü təqsir bilmir.
Təsirli bilmir. Yox, deyir ki... Hə, və tez çıxıb. Ona kəsilmiş müddət mən bilən daha çox idi. Didim bayaqlar. Biraz tez, o necə təqsirli bilməyib? Yəni, mənim günahım olmayıb, deyir. Elə şey olar, necə cəmatı... Hüquq mühafizə orqanları elə belə kimin evinin qapısını döyür ki? Yəni, mən şərh vermək istəmirəm burada, amma ki... Yəni, elə şey olmaq. Mən deyir, o işin içində çəkiblər, mənim xəbərim olmayıb, mənim günahım olmayıb. Özünün xəbəri olmadan o işin içində girib. Elə deyib. Aman Allah. Əsas odur cəzasını çəkib, çıxıb eyni tərtəmiz insanı. Siz girib onun Facebook səhifəsində yayımladığı materiallara baxsaz, komediya yox, bundan oyanası yoxdur da. O qədər sadə löv xanımdır ki, bəzi insanlar onunla mədən dildir isə zarafat eləyirlər və müəyyən şəhirlər paylaşırlar. Ələ sağ olun. Öz səhifəsində təqdim eləyir. Yəni, fikirləşdən həqiqət, mənə belə bildim, fake hesabdır bu. Çünki inanmağım gəlmədi ki, kimlərsə ona şeir həsr eləyirlər, təsəvvür eləyin. Və o şeirdə açıq-açıq görünür ki, bu adam Maral Tahir qızı ilə zarafat eləyir. Amma Maral Tahir qızı onun... Bəlkə də Maral Tahir qızı sayılaşır, onunla zarafat eləyir. Əgər ələ salmağı o başa düşmürsə, demək o başına gələn... Çox ürək təhsil. Yəni bu 2 il yarımdır, nə qədərdir, 3 ilə yaxın müddəti də yəqin ki, başa düşmür. Ümumiyyətlə, haradadır, başına nə iş gəlib. Yəni cəzasını alıb, deyir ki, mən deyir günahkaram. Günahkar deyiləm, yəni mən... Yəni başa düşmür, doğrudan başa düşmür. Amma əsas odur ki, deyir ki, mən səsimin üstünə səs gəlib və daha güclü səsə malikəm. Allah bizi saxlasın. O deyir ki, mənə Qubli də Şakira yazır, mənə Qubli də Lady Gaga yazır ki, gəl bir yerdə döydü xuyan, razılaşmıram. Demək ki, Şakira adı ilə girir, yazıq qadını ələ salır. İnsan belə saf olanda belə də oyunları açmazlar arxabaşına. Maral Tahir qızını, yəni gündəmdə adı yoxudur, heç kim döyürdü, heç kim onu tanımırdı filan. Mənim qarşıma belə neçə dəfə paylaşımlarda çıxmışdı. Onu ulduz eləyən APA Azın jurnalisti, doğrudan da ciddi. Və sözü kəsərli olan bir dostumuz var, Mahir Məmmətli. O götürdü, paylaşdı və salam, qızın ulduzu parladı. Mahir də hər şeyi çox, o qədər incə ələ salır, o qədər incə zarafat edir ki, onun, yəni izləyicilər bəlkə bizim bir çox show biznes ulduzlarından daha çoxdur. Çünki xoşduyurlar onu oxumağa, incə zarafatı var da. İncə yumor, ona yumor, hər bəli. Adama. Bax, bu yumorla götürdü onu, paylaşdı, sonra deyir ki, mənim başıma daş düşərdi, Maral Tahir qızıya buradan. Salam deyirik, deyirik ki, yəni çox gücə salmasın səsini də bizim qulaqlarımızı da. Xoş gəldi aramıza. Həmişə azadlıqda hörmətli Maral Tahir qızı. Demək, bizim bir sujetimiz var, ona birazdan baxacaq. Sujet nədən ibarətdir? Bir Firəngiz Mütəllimova xəstəxanaya düşüb. Xalq artistimiz, biz çox buna görə üzülürük. Efirə hazırlanır bizim sujetimiz, biraz gözləyəcəyik. Və görəcək orada müsahibəsi varmı, özünü necə hiss eləyir. Çox doğrudan da sarsılmışıq biz bu xəbərdən və açıqlamasını istəyirik Firəngiz xanımın bununla bağlı görmək istəyirik. Ümumiyyətlə, belə bir problem var idi səhətində daha əvvəldə? Daha əvvəldə başqa cür, yəni bilmirəm, mən əslində bilmirəm ki, bu dəqiqə onun problemi nədən ibarətdir. Amma görüb baxa biləcəyik də, əslində bəli, səhətində vaxtaşırı problemlər olur. Böyük sənətkardır. Baxacaq ona birazdan, amma indi başqa sujətimizə baxaq. Baxaq, hansına baxaq. Bugün bütün gündəmi biz zəbd eləyəcəyik. Çünki fərqli simalardan fərqli müsahibələrimiz var. Nüşabə Ələsgərlinin müsahibəsi var bizə. Nə deyir? Deyir ki, cəmatı amandır, mənə yamandır. Niyə belə deyir? Baxaq görək də, Nüşabə xanım çox baməzə xanımdır ya. Və xəm, siz şəxsi həyatınızı çalışırsınız, nəsə mediyadan gizli saxlayarsınız, nəsə? Gizli, heç gizli də qalmır, elə yazan yazır. Yazan yazır demiş ki, məsələn, mütəmadi olar sizin haqqınızda bu bir bəylə sevgi münasibəti olmağınızı yazırlar. Bu nə qədər doğru xəbərdir? Necə sevgi münasibəti nədir? Bir idmançı ilə nəsəsini, eşq yaşamağınızı yazırlar, mediyada çıxır belə xəbərlər. Mən eşq yaşayan qadınlardan deyiləm. Mənim zaqslı kəbinlərimdir. Biz artıq 11 ildə evliyik. Bəli. 11 ildə. Gizlətmişəm, deməmişəm. Nə deyəcəm? Burada nə var ki, cəmaata amandı, mənə yanmandı, ərə getmişəm. 11 ildir artıq. Niyə bəs gündəmdə
məsələn, məsələn qaçışmağa çalışırsan. Məsələn, həm bir ailə. Bu ailədir də. Mən ictimai bir şəxsəmsə, niyə? Ya, ictimai bir şəxsəmsə, kiminsə, kimin üçünsə maraqlısa, mənim özümlə, geyimimlə, pisləsinlər, tərəfləsinlər, oxumağımı pisləsinlər, tərəfləsinlər və s. Yəni o tərəfi istəmirəm. O tərəf istəmir. Nə yoldaşım, nə uşaqlar, onlar istəmirlər elə şeyi. Düzdür, mənə məsələn bu yenilik oldu da, mən bilmirdim, etiraf edirəm. Yox, doğrudan bilmirdim ailəli olduğunuzu. Məsələn, həmkarlarınız var, rəqsanədə gizli saxlayır, o da ailəlidir. Şəbnəm xanım da gizli saxlayır, sonra rəqqasə Fatimə də gizli saxlayır. Yox, mən gizli saxlamamışam, amma afişir vət eləməmişəm. Nə ehtiyacı var ki? Camaat evlənir, mən də evlənmişəm daha çalsa. O bizdə qadağa söhbət yoxdur. Mən xoşlamıram. Mən istəməmişəm. Bu yəni burada bir belə bir mən bunu belə çox ciddi bir xəbər hesab eləməmişəm. Daha evlənmişəm. Bax da belə söz olar, deyirlər ki, sevgi münasibəti yaşayır, nəyir. 11 ildir ailəlidir də. Kim deyir? İsa Şükürov deyir də. İsa haradansa eşidib deyirdi, özündən demir ki. Eşitdiyinin yalancısıdır da. 11 ildir evlidir və bildiyimə görə orada maraqlı şeylər də var. Reklamlardan sonra deyəcək. Orada maraqlı şeylər nədir? Yəni bizim Nüşabə Ələskərliyi ilə həyat yoldaşının adı Rezadır. Yaş fərqi çox böyükdür. Mən bilən 10 yaşa qədərdir, amma heç hiss olmur. Çox gözəl. Heç hiss olmur. Necə 10 yaşa qədər? Kim-kimlə böyüdü? Bizim Nüşabə xanım böyükdür. Və heç hiss etdirmirlər onu. Nüşabə xanım çox xoşbəxt xanımlardandır. Nüşabə xanım varlı xanımdır. Və deyəsən, elə onun biznesinin belə deyək, idarə edilməsi də Reza bəy çox məharətlə bunu eləyir. Və yəni, ümumi artıq ailə biznesidir. Amma, bax, bizim İsa soruşmuyor bu yaş fərqini. Mən maraqlı olardı ki, yaş fərqini soruşanda Nüşabə xanım nə deyər? Səncə nə deyər? Məylə gəlir ki, o hamıya qarşı belə sülh, mehribanlıq tərəfdə olan bir xanımdır. Və ya üstündən keçərdi, yumuşaq bir tərzdə. Ötən proqramlarımızdakı müsahiblərimiz kimi aqresiv reaksiya göstərməzdi. Ya da ki, uzaq başı deyərdi ki, hə, yaşın nə fərqi var ki? Əslində də nə fərqi var ki? 11 ildir yaşı. Bəli, bəli. Bu yaş məsələsində biz həm fikirik, başqa mövzularda olmasa da. Fərqli olaraq. Bəli. Və Reza bəy treynerdir. Mən onu sosial şəbəkədən tanıyırdım. Məşqçi, bəli. Görür indi onu. Burada o eynəklidir. Şoka düşdüm belə. Biz proqramdan əvvəl dəqiqələr qalıb artıq proqram başlamanı. Baxdıq ki, kimdir və onda göründə mən təəccübləndim ki, həqiqətən də bu insan neçə ildir mən onu izləyirəm, o gözəl məşqçidir filan və bilmirdim ki, Nüşabə xanının həyatı olacaq. Birinci dəfə mən studiyama gələndə mən dedim, yəqin yəni, qorumasıdır. Bəli, əvvəl mühafizəçi kimi. Dedim, hə, deyim, Nüşabə xanım qoruma ilə gəlirsiniz, nə olub bəyəm? Dedi, yox, yoldaşımdır. Amma kadr arxasında qalır həmişə, kulisdə qalır, ona görə də üzə çıxmamışdı. Bir dənə şəkillərini paylaşıblar deyəsən. Bəli, uzun müddətdir ki, Nüşabə xanım öz hesabında ya ancaq özü ilə bağlı şeylər bağlı. Deyil, niyə mən paylaşmalıyım, niyə deməliyəm ki, kimə mən hesabat verməliyəm ki? Düzdür, hesabatdan da əlavə. Paylaşan kimi şəhirlər başlayır. Yox, o onu göstərməyə, belə nümayiş elətdirməyə ehtiyac duymayıb da. Halbuki onun həyat yoldaşı çox xanımın, yəqin ki, siz məndən daha yaxşı bilərsiniz, arzusunda olduğu bir insandır. Əstəğfurullah, sən. Yox, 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 elə demə, Nüşabə xanım baxar bizə, yaxşı deyir. Yox, o məndə demirəm, o tipajda, yəni başqa xanımların olsa, illahdakı bildiyimə görə həyat yoldaşına çox sadiq bir bəydir. Hə, ona görə də Nüşabə xanım həqiqətən xoşbəxtdir. Ailələri çox möhkəmdir, şükür Allaha. Yəni, heç bir problemləri filanları olmur. Mən sevinirəm Nüşabə xanımın adına. Təbii ki, sevinmir ki. Sadəcə yaxşı mahnılar gözləyirik də Nüşabə xanımdan, uzun müddətdir ki. Nüşabə xanımdan, bəli, yaxşı mahnılar. Amma nəyi mənim xoşuma gəlir? Bax, bu şəxsi həyatını gizli saxlamağa xoşuma gəlir. Gizli deyəndə ki, belə xüsusi bir gizləmək də yoxdur. Göstərmir, deyək, gözlə soxur. Göstərmir, nümayiş, bəli. Ruslar nə deyir, deyirlər ki, xoşbəxtlik sakitliyi sevir, səssizliyi sevir. Yəni, bunu şərh eləmir, ortaya çıxarmır, bizim gözümüzdən qaçmır, Nüşabə xanım da üzürlü sayın, Allah sizi xoşbəxt eləsin həmişə. Demək, Kıvanç haqqında xəbər var, Kıvanç deyəndə əlim ayağım burada əsir, mən o xəbəri təqdim eləyə bilməyəcəm. Sənin də bu tipajın olmayadı, sarı saqqal, yaşıl göz, qısqançlıq.
Saç uzun. Suray bəy. Qonşuları deyir, Kıvanca görə beziblər, amma tək Kıvancın əlindən yox, həyat yoldaşından da. Niyə? Çünki onlar evlərinə, evlərin də qiymətini deyirəm sizə, ayda 5000 manat təxminən. Türk lirəsi ilə 12000 lirə verirlər ayda. Onlar ki, daha çox, yəqin ki, onun pulu var, amma kiraya qalırlar. Qaldıqları ev isə Demet Akba məxsusdur. Kiraya götürüblər. Deməli, binada 4 mərtəbəlidir. Bilmirəm, neçənci mərtəbədə qalırlar. Evə səs sistemi quraşdırıblar və hər gündə serial izləyəndə yüksək səslə izləyirlər. Hətta bir qonşu onlara görə evindən köçüb başqa yerə gedib. Dincəlirlər yalnız bunlar, istirahətdə olanda qulaqları dincə olur. Yox, bu adam evlənəndə, demək, öz qrimorunu alıb da, öz qrimoru ilə evlənir. Qrimoru da yoxsa dizayner idi? Qrimçisi idi mən bilən, ya dizayner idi. Nəsə ki, ona, demək, xidmət eləyən. Və Kıvanc da uzun müddət Məltəm Cumbulunla filanla Azra Akın, gözəllər gözəli. Sən necə ki, o etalonu sarı, mən də belələ etalonu. Məltəm Cumbul. Nə dedi? Bir dəfə ona sual verəndə... Aktrisa. Hə, bir dəfə özdə çox güclü aktrisadır. Güclü şəxsiyyətdir. Ona sual verəndə Kıvanc haqqında dedi ki, mənim həyatımın ən böyük xəyal qırıqlığıdır. Mən heç də təəccüblənmirəm. Siz baxa bilərsiniz. Kıvanc elə bir ki, uşaqdır. Yəni, neçə yaşı var? Bəlkə də 30 olardı. Xasiyyət etibarilə. Sadəcə olaraq, onu idarə eləmək lazımdır. Onu mən belə düşünürəm. Emosional cəhətdən yetkin deyil dediyim. Niyə idarə eləmək lazım? Mən elə başa düşürəm və sırf Başak deyəcək, Başak da ona elə davranır deyə onlar belə xoşbaxtdır. Mən bağlı eləyir, hə? Azra haqqının neçə ildir bir yerdə ilə. Məncə isə onun yeniyetmə yoldaşları olur, yeniyetmələrin dostları olur, bir yerdə. Sevgilərin çox böyüdür. Başak da böyüdür onu. Hətta. Öz dəliliklərin bir yerdə eləyirlər. Baxmırlar ki, onlar azadlıq gözəl şeydir, amma başqalarının əgər azadlığını pozmursansa. Görüntü elədir ki, sən görüntündən heç vaxt heç kimin azadlığına girmirsən. Amma səs, səsdən qaçmaq olmur, qulağı tutmaq olmur. Yox, burada bir məsələ var da. Əgər o qədər narahat edirsə, şikayət eləyə bilərlər də. Niyə şikayət eləmirlər? Kimisə köçür, kimisə ağlaşma qurur. Yəqin, fanatlarıdır da yəqin ona görə. Şikayət eləsinə bəlkə ayrılarlar bunlar. Qonşu bəs niyə köçür? Şikayət eləsinə 4 bina, 4 mətləli binadır. Qonşu psikoç qıtar misalına onlar əməl eləyirlər də yəqin. Doğrudan da şikayət, qanunlar var. Təbii. Türkiyədə də həmçinə. Kiməsə şikayət yox, o binanın sahibi. Demet Akba şikayət eləyirlər, evin sahibi kimdirsə. O da gəlir çıxardırlar. Onlara artıq inzibati qaydada nəsə cəzalar ola bilər. Məsəl üçün. Demək, Kıvancın anası çox zabitəlidir. Ailələrin görmüşsünüz, bilmirəm, yoxsa yox, mən onu izləyirəm deyə. Vaxtaşırı görürəm ki, şəkillərin filanını paylaşır. Qardaşı da var, yəni ailədə heç kim Kıvanc deyil də. Yəni, yaxın da deyil, o yaraşığa heç biri, nə anası, nə atası, nə qardaşı. Və anasından əslində çəkinirmi, hörmət eləyirmi, xəyal qırıqlığına uğratmaq istəmir, narahat eləmək istəmir, bilmirəm. Amma Kıvanc avtomobil və motosikl həvəskarıdır. Çox böyük sürətlə də onları sürür də, idarə eləyir. Və bir çox hallarda paparazzilara tuş gəlir. Paparazzi da bilirik də orada necə işləyir, zəng vurursan gəlir də yəni. Amma o məsələlərdə qaçır. Yəni, paparazzilar bilirlər ki, anası narahat olmasın deyə. Bir də görürlər ki, getdi. Kıvanc getdi, göstər, anasının orada ürəyi tutur. Kıvanc gedir ürəyinə, könlünü filan alır ki, qorxma mənə görə də, narahat olma. Amma bugünkü Kıvanc tatlıdır, yəni necə Kıvanc olub, anasına görə olub. Anası şəklini verib, agentliyi vardı, orada model agentliyi aparıb, ora verib və onu da bir gün model olaraq, sonra da ulduzu parıldayıb aktor olaraq, yəni olub Kıvanc tatlıdır. Film gibi yani, hə? Təzə aktorluğa başlayanda bilmirdə əlini hara eləsin, hara baxsın. Necə ki, mən bilmirəm əlimi hara. Əl idarə etməsi çox çətin məsələdir ya. Sən göz və yaraşıqlı kimi görünür. Çox yaraşıqlıdır. Əsas odur, sarıdır da, sarıdır, göy gözdür, saqqallıdır. Da nə lazımdır, elə onlar lazımdır da. Əslində, başqa yaraşıq üçün heç nə lazım deyir. Mən bilən, mənim fikrimcə, səncə Zümrüd? Zümrüd? Nəbət xəbərimizə keçək. Nəbət xəbərimiz nədir? Sujetlərimiz var, onlara baxa bilərik. Sujetlərimizi biraz saxlayaq məncə. Biraz qalsın, amma Dima Bilan xəstələnib yenə. Bu Dimanın heç başı ayılmır xəstəlikdən. Onun nəsə ciddi problemləri var. Həkimə göstərsin, hə? Bir ara doğrudan da, hə, çox arıqlamışdır. Amma 69 kilodur indi. 69 kilo, yenə arıqlayıb. Və demək, çiğ-çiğ yeməkləri yeyir. Vəli.
yeməkləri çiçi yeyir. Bilmirəm yəni, də əti də yeyir. Yox, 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 ət yox. Bildim, balığı bildim də, yəni suşi falan. Qidalanma bu bir həyat tərzidir. Gluten free var, yəni ki, buğdasız, filansız qidalanma, vegetarian və s. Bu isə məhz çiğ tərəvəzlər, meyvələr. Yəni, bu qədər işkəncə, amma ət niyə bu qədər işkəncə verirsən ki, onsuz da xəstə uşaqsan da. Yəni, niyə belə işkəncə verirsən ki? 69 kilo anormal imiş, mən də o qədər. Yəni, o göründü, hə, o da. Amma o sənə qədər arıq görsənmir. Demək ki, mədəsində problemlər var, xorası var, hə, Zümrüt? Mədə xorasından və qriş, yəni, yəqin yırtıq, amma hardadır onu bilmirəm mən. Bir də yuxusuzluqdan əziyyət çəkir. Gecələr az yatır. O, bəlkə də ona görə olur ki, ümumiyyətlə, alışır az yatmağa, gecə həyatına alışır, sonra rejim pozulur. Amma əsəb stres yaşayanda da insan ümumi olaraq, yəni yuxu qaçır. O da həmin o yuxu qaçan vaxtıda nə film izləyə bilirsən, nə kitabı, heç nə eləyə bilmirsən və sadəcə gözləyirsən ki, yuxu gəlsin. Amma bir gecə rahat yatıb, bunu da paylaşıb statusundakı, nə yaxşı bir gecə mən rahat yatdım, bu məndə nadir hallarda olur. Bu yaxınlarda onun səhifəsində bir şey izlədim. Demək, Dağıstandakı xanımlar rusça danışır, görmüsünüz də onu, hə? Demək, yox, səslər gəlir. Demək, məktəbdə uşaqlara çoxlu dərs verirlər evə və xanımlar da WhatsApp müəllim, demək, valideynlərin WhatsApp-ları var, qrupun sinif qrupu. İzləmisən onu. Və orada Dağıstanlı xanımlar rusça danışır. Yəni rusça insan, öz tərzlərində. Öz tərzlərində aksentlə və Dima Bilan belə deyək də təqlid eləyib onları. Ya, özü deyir, özü də gülməkdən ölür də, yəni özü saxlaya bilmir, barı bəlkə gülməklə sağala. Dimanın 35 yaşı var hal-hazırda. 35? 35 yaşdır, ha, belə yazıblar, 35 yaşı hə, 35, var. 35, amma əslində arıqlayanda onun yaşı bilinir. İnsan var ki, arıqlayanda bilinmir, yəni daha doğrusu belə. Gənc görsənir. Dima arıqlayanda daha da yaxşı görsən. Amma bir şey var da, pis arıqlamaq və yaxşı arıqlamaq. Ha. Sınıxmaq var, bir də var ki, sağlamaq. O, xəstəlikdən olub deyənə, o üzə vurur. Ağrıları, acıları vurur. Necə ki, bizim faydalıcı Nazim Kişiyari əgər sağlam tərzdə arıqlasaydı, tam başqa görünərdi ki, onun o çəkisi o qədər də belə dəhşətli bir az çəki deyil idi. Amma bu xəstəliklə falan problemlərlə arıqladı deyə. Çünki o bədəndəki minerallar gedir. Yəni, artıq o PDA və s. Yeri gəlmişkən, onun xəbərimiz bəli, də var. Bəli, xəbərimiz də var. Nə deyir? Deyir ki, anama görə o həkimi heç vaxt bağışlamayacağım. Biz ötən dəfə demişdik ki, klinikanın əmlak və bank hesabları əməliyyat edən həkim Elman Əzimovun isə əmlakı üzərinə həbs qoyulub və Faytancı Nazim nə deyir? Deyir ki, hər şey yaxşılığa doğru gedir. Hətta artıq çəki də almışam, maşallah. Əməliyyatdan sonra çox arıqlamışdım, indi işimin başına qayıtmışam. Və bir daha xatırladır ki, bu məhkəmə prosesi davam eləyir. Biraz öncə mən söylədiyim kimi, əmlak bank hesablarına həbs qoyulub. Amma deyir ki, yəqin ki, qarşı tərəf apellyasiya, daha sonra Ali Məhkəməyə müraciət eləyəcək. Bu iş çox uzanacaq. Mənim onu bağışlamaq fikrim yoxdur. Burada uzacaq, öbürsünə apellyasiya verəcək, Davamlı olaraq məhkəməyə müraciət eləyəcək, amma onun da bir sonu var. Allah bağışlayandırsa, bəndə nə çarədir, amma 4 ay mənəvi olaraq sarsıntı keçirən anamın göz yaşlarını mən necə unuda bilərəm? 77 yaşlı anama bu həkimin çəkdirdiyini heç vaxt bağışlaya bilmərəm. Bu qadının günahı nə idi? Yanlış diaqnoz qoyuldu və ailəmi sarsıtdı. Mən burada ən çox nəyə sevinirəm ki, hüquq burada dövrəyə girdi. Girməli idi, başqa şərəsi yox idi. Çünki burada faytonçu Nazim öz hüququnu axtardı. Hə, yəni bir faytonçu Nazim öz hüququnu axtardı, yəni qorumağa çalışdı, əl çəkmədi, dirəşdi. Digər tərəfdən də, bəli, digər tərəfdən də belə deyək də tez reaksiya oldu. Həmən, bir də mediada göründü. Mediyanda çox böyük əhəmiyyət var. Ümumiyyətlə, hər şeydə medianın rolu böyükdür. Bəndə nə karədir desə də Nazim Pişiyari. Nazim Pişiyari əməliyyatdan sonra ki, gedib Türkiyədə, İzraildə çox bahalı əməliyyatlar keçirdi. Hətta 100 minləri gəlib çıxdı. 100 min manata gəlib çıxdı. Amma bu, sonradan müraciət edib həmin bu əvvəl əməliyyat olduğu klinikaya və həkimdən, əvvəlki həkimindən bu pulları tələb eləyir ki, sən məni belə uğursuz əməliyyat eləməsəydin, mən o vəsaitləri ödəməli olmazdım. Yəni, orada xərclədiklərini istəyir. Bəli, bəli, bəli. 62 min dolar idi. 68 min. 68 min dolar nə qədər eləyib bizim yerli puluna? Və ona görə də... Mən düşünürdüm ki, amma burada itirdiyi idi o. Yox, yox, burada itirdiyi deyil. Yox, bütövlükdə. Demək, Azərbaycan, İsrail, Türkiyə... Bəli, ən əsas da məbləğləri orada sərf eləyib, hansı ki, həmin əməliyyatlar Azərbaycanda ondan 10 qat aşağı qiymətə keçirilir və yüksək bacarıqlı həkimlər tərəfindən. Sözüm onda deyil, həkim və klinika isə
var gücü ilə sübut eləməyə çalışır ki, sənədlərlə falan ki, biz Nazimi əməliyyat etmək istəmirdik. Biz deyirdik ki, çox riskli əməliyyatdır, budur, budur. Dəfələrlə müraciət elədi. Baxmayaraq ki, biz ona dedik, sən əməliyyatlıq deyilsən, olmaz sənə əməliyyat. Amma nə maraqlıdır? Bir tərəfdən bunu deyirlər, bir tərəfdən də deyirlər ki, biz həmin əməliyyatı eləməsəydik, Nazim vəfat edə bilərdi. Amma ben bilirəm, yəni bir-birinə zidd olan iki fikirlər. Bildiyimə qədər burada moment nədir də? İnsan əgər əməliyyata girirsə və deyirlər ki, bunu eləməli deyilsə, demək imzalamalıdır. Bilmirəm, indi o məsələ var, imzalayıbmı sənəd, razılığını verir. Onlar da deyilər ki, biz sənədlərlə işimizi həll edirik. Yəni, araşdırma predmetidir. Ona görə biz bu məsələyə dair heç nə deyə bilmərik. Hüquq mühafizə orqanları və təbii ki, məhkəmə artıq qərar verəcək bu məsələyə. Amma istəyilən halda insanın canından, səhhətindən şirin şey yoxdur. Eyni ilə. Canımızdan başqa nəyimiz var ki? Azərbaycanda, doğrudan da. Azərbaycanda nə çox gözəl həkimlər tanıyıram, doğrudan da ciddi deyirəm. Yəni, belə deyək də, gündüz şamla, çıraqla axtarılacaq həkimlər var bizdə. İnsanlarımız var ki, həkimlərimiz var ki, ümumiyyətlə, xaricdə 100 dənə aparata salacaqlar, 100 dənə mayinə eləyəcəklər. Amma adi, bax, bir baxışla, bir əl toxunuşuyla, taktil kontaktından onu biləcəklər. Ən azından, bax, bir həkim tanıyıram ki, hamiləliyə qarına, bax, belə toxunmaqla vaxtını təyin eləyir, uzi kimi. Mən onu şəxsən özüm görmüşəm, bir yaxınım hamilə idi, onu yoxlatdırmağa aparanda. Qız inanmadı, dedi ki, mümkün deyil elə, getdik uziyə və bəlli oldu ki, doğrudan da dedi. Yəni, bu cür bizim həkimlərimiz var, çox gözəl həkimlərimiz var. Pulmonoloqlarımız gözəl var, dietoloqlarımız var, əla həkimlərimiz hər var. Hər sahənin mütəxəssisi var, amma sadəcə qurunun oduna yaşayanmaq məsələsi var da. Yanlış həkimə rast gətirməsin. Yanlış həkimə rast gətirməsin. Özümüz rast gərək ehtiyatlı. 100 ölçək, 1000 ölçək, 1 biçək. Sən ağrıyırsan, təsəvvür elə. Yəni, dəhşətdə ağrın var və gedirsən həkimə, kiməsə müraciət eləyirsən. Deyirsən ki, sən yaxşı həkimsən, yoxsa pis. Mən onu TTX deyirlər, texniki taktiki xasələri araşdıraraq. Onu da kimsə tövsiyə eləyir, deyir ki, bax, mənim hansısa yaxınımı müalicə eləyib, kimisə əməliyyat eləyib. Yəni, tövsiyə ilə gedirik də biz. Düzdürmü? Yəni, elə-belə getmirik ki. Amma kiməsə yaxşı eləyir, kimdəsə artıq həkim səhifi ola bilər də. Ona görə araşdırmanın nəticəsi hər şeyi göstərəcək. Əsas məsələ indiki vəziyyətdə odur ki, həbs qoyulub hesablara da, əmlaka da. Yəni, ona görə xəstəxanaya çox böyük ziyan deyil. Ən əsas məsələ reklamlardır. Bizim böyük sənətkardan xəbər var, ən böyük sənətkardan var, başının qarşısında başımızı əydiyimiz. A kateqoriyalı. A kateqoriya deyir, o da kosmos kateqoriyalı sənətkarımızdır. Alim Qasımovdan xəbər var, biz Alim müəllimi çox sevirik, ona qibdə eləyirik. O bizim ən böyük sənətkarımızdır və təzə klip çəkdirib, indi onu görəcəyik. Bilirsiniz ki, Cəfər Cabbarlı bizim dahi sənətkarlarımızdan da. Nə qədər ki, Azərbaycan var, Cəfər Cabbarlı olacaq, Hüseyin Cavid olacaq, Kəl Müşfiq olacaq, bizim böyük sənətkarlarımız. Mən həlbəttə ki, böyük fəxir duyuram ki, burada siz gördünüz ki, Peşəkar Bəstəkardan mənim ünvanıma gözəl sözlər sözləndi, bizim söyləndi, sonra bizim şairlər. Yəni ki, ən azından o deməkdir ki, mənim buna yanaşmam. Hər halda çox səmimi olub. O, mənim ürəyimə gələn, mənim daxili ovqatımdan gələn o, belə deyək də, mülahizələrim idi. Onu bölüşdüm sadəcə Alim Qasımovla. Alim Qasımov da onu elə yaratdı ki, hamını burada ağlatdı. Mən çox xoşbəxt insanım. Dəhşəti qiyamətdən Hələnglər tuta dövrüm, çəkinmərəm əslə Və ya ki, vəd edələr dövləti cəhan mənə Mən bəstələmişdim, seçim qarşısında deyənmişdim, bilmirdim konkret Mənim şəxsi tanışdığım yox idi Alim müəllimlə əlbəttə ki Dostum, qardaşım, mənim həm müəllifim, filologiya elmləri doktoru, profesor Vüqar Əhməd mənə dedi ki, bunu ancaq və ancaq Alim Qasımov ifadə edirlər. Ondan sonra, deməli, hökm verildəndən sonra dedi, Vüqar, sən özün idarə edəcəksən bu məclisi.
ölüm düzü ilə mənə hökm edə olum təslim. Əyilmərəm yenə haşa, ölüm nədir ki? Onun gücü ilə xalqa həqiran eyləyim təzim. Bu klipdə hətta gördünüz orada Cəfər Cabbarlının yadigarı Gülarə xanım qızı çəkilir və bir də mənim anam Svetlana xanım da orada çəkilir. Yəni mənim üçün də çox əzizdir. Bütün analara ithaf olunur. Bütün analar, bütün Azərbaycan qadınlarına, analarınıza ithaf etmişik onu, bu yaradıcı qrupu. Kimdir o, nədir o, ana? Məlim, sizinlə duet oxumaq istəyən çoxlu gənclər var da, onları necə seçirsiniz? Yəni, kimin oxuyasınız, kimin oxumayasınız? O seçdiyin seçirəm, ona görə də belə bir şeylər alınır. Olur ki, məsələn, təklif olanlara imtina cavabı verəsiniz, rədd cavabı verəsiniz? Seçdiyi o mahnı deyim, nə deyimsə, o ürəyimiz olmayanda həlbəttə o deyirəm ki, qalsın sonraya. Bu duetlərdən məsələn, qanrar təklif olunursa, yoxsa onlardan qanrar sifa edirsiniz? Xarici zətdə olabilsin, biraz verirlər, amma Azərbaycanda yazıqlardan mən nə qanun alacağım ki? Ana, ana. Sənə mən rahibəm mütəddə, sənə mən rahibəm itayəddə. Sənətkar, sənətkar. Biz sənətkar yox, dahi. Qasımova necə baxırıq. Siz sadəcə görməliydiniz o bizim reaksiyamızı. Valeh, valeh. Bir tərəfdən ürəyimiz doldu, bir tərəfdən nitqimiz quruyur onu görəndə. Çox cana yaxın insan. Onun, nə desə, belə insan qulağı asılır. O qədər, təvəzzökardır. Çünki ümumiyyətlə, böyük insanlar təvəzzökardır. Özlərini ortaya qoymurlar, nə bilim, sübut hava atmırlar. Sübut eləməyə ehtiyac yoxdur axı. Artıq sübut olunmuş dahidir bu və mən hesab eləyirəm ki, Alim Qasımov dünyada tək tük istedadlardan, sənətkarlardandır ki, onların nəsə kosmosdan əlaqələri var. Canlı yayımdadırlar oralardan. Çünki başqa cür belə ifa mümkün deyil. Klipin müəllifi kimdir? Klipin təqdimatından biz danışdıq. Elçin İmanov da orada danışdı. Bəstəkar və klipi kim çəkib? Musiqi Əvəz Muradov tərəfindən. Yox, həm də görürük. Bəli. Aranjman Əvəz Muradovdur. Aranjman Əvəz Muradova aiddir. Və Cəfər Cabbarlının ana şerinə ikinci dəfə nəfəs verilib. Musiqi Əvəz Muradov tərəfindən aranjman olunub. Və Cəfər Cabbarlının ev muzeyinin direktoru, ədibin nəvəsi Qəmər Seyfəddin qızı bildirib ki, ana şerinin yaranmasından düz bir əsr ötüb. Və Cəfər Cabbarlı Azərbaycan ədəbiyyatının görkəmli dramatur kimi yer tutsa da, o həm də lirik şeirlərin müəllifi olub. Klipi də biz görürük. Cəfər Cabbarlı. İfanı eşidəcəyik. Elçin İmanov da orada dedi ki, burada Gülarə xanım da olub və Svetlana xanım da. Biraz dinləyək. Ürək suqut eləməz aldığım mətanətdən. Ricar xəffə məkan vermərəm gəl alimlər. Min ildə vəz edələr dəhşəti qiyamətdən. Pələnglər tuta dövrün. Yəni, bəmlən eşidək, zildən eşidək. Yəni, çox gözəl ifadə, istənilən halda. Alim Qasımov bir dəfə mənim yanımda bir belə deyək də ara müğənnisinin mahnısını oxudu, mən onun evindəydim, onda qonaq getmişdim.
Ve onu hissedelim ki okuya bilmiyor. Bacara bilmiyor. Doğrudan da haysiyatı çalıştı ki alındırsın. O vaxt elə kızı da oradaydı, küçük kızı. Böyük muğamla məşğul olan kızı yok. Heç cür alındıra bilmədi, bu kişi də alınmır, mümkün deyil. Deyil ki, mən deyim, onlar da oxuyup üsəlidim, laf yaxşı ola bilərdi. Yəni, bax, müsahibə də verib bizim İsa Şükürova, Alim Qasımov. Və deyir ki, belə deyək də, duet ortaqlarımı seçirəm, özüm seçim. Sözə bax, deyir ki, sonra deyirəm ki, alın... Yaxşı olmazsa deyirəm ki, qalsın sonraya da, ürək qırmır. Yox deyə bilmir də, yox deyir. Yox deyə bilmir, ürək qıra bilmir bu. O qanararda da mən deyə bilmir ki, əşi, ay kişi, sən mənə boş şeylə yaxınlaşmışsan, mən kim, sən kim, niyə gəlmişsən sən bununla mənəsən? Çünki bilir ki, onu görən onun ölçüsünü artıq bilir. Alim Qasımovun yanında oturursam, belə adamın arada nitqidə qurur ki, mən bu insanın yanında nə danışım, necə danışım? Yəni, yeri varmı? Gör, bu kimdir? Yəni, doğrudan da elədi. Və qanarar məsələsində də gələr. Xaricdə verirlər də deyə. Bir ara Alim Qasımov çox uğurlu konsertlər verirdi xaricdə. Carnegie Hall'da hətta mən bilən konsert olmuşdu. Davamlı həmişə olur. Olur. Mütəmadi olaraq bir ildən, iki ildən bir. Və yaxşı qazancı da vardı o dövrdə. İndi də... Bəli, mütəmadi olaraq sadəcə o nümayiş elətdirməyə dediyimiz kimi özün təsdiqləməyə ehtiyac duymadığına görə gələn kimi magazin proqramlarına zəng elətdirib çağırmır ki, cəmat toya gedir deyək ki, qastroldan gəlmişəm. Adam nəti tökləri, Alim Qasımov. Ona görə də bizə belə hələ onundan 50-sindən bəlkə də birin, ikisini ya görürük, ya görmürük. Alim Qasımov əslində bir çox böyük sənətkarlarla işləyir və Azərbaycanı xaricdə tanıdan yeganə müğənnidir. Yeganə müğənnidir. Əzizə Mustafazadə var, tam başqa janrda. Əzizə Mustafazadə indi deyə bilmərik ki, o Azərbaycan müğənnisidir. Azərbaycan cazmenidir. O çoxdan da Almaniyada yaşayır, Amerikada yaşayır. Amma bizim milli... Əzizə Mustafazadə belə. Bizim milli nəfəs onun o barmaqlarında, onun avazında mütləq hissə olur. Sözsüz, amma o özünə Azərbaycan müğənnisi demir. Amma alim kim nə deyirsə, əgər bu insan deyirsə ki, mən Azərbaycan müğənnisiyəm, bəli, o demək Azərbaycan müğənnisidir. Yox, ondan artıq əl çəkib. Bizim millizmlərdən istifadə edir, biz onu bilirik ki, bizimdir, dünyaya bunu demir axı. Dünyaya bunu tanıtmır. Onu susur, suskun saxlayır və belə çıxır ki, bu sırf Əzizə Mustafazadə yoludur da, yəni xaricdə onu elə tanıyırlar. Amma Alim Qasımova hara geçsə bilirlər ki, Azərbaycandır, adı üstündədir və bizim ən böyük möhtəbər tədbirlərdə, beynəlxalq tədbirlərimizdə elə açılışı Alim Qasımov elir. Və onun xarici qruplarla ifa elədiyi duetlər var ki, bayaq birini cəhd elədim göstərməyə, Ulviraya sadəcə baxdığımız ona imkan vermədi, ifrət eləsin. Çünki palyaqlar əvvəldə oxuyurdu. Bəli, bəli. Əvvəldə Polşanın Vovo qrupudur. YouTube-da girib dünyadan səslər Alim Qasımov yazsaz qarşınıza çıxacaq. O nə dəhşət mahnılardan və duetlərdən biridir. Alim Qasımovun saysız hesabsız belə sintezləri var. Bizim hal-hazırda izlədiyimiz klipi rejissoru Fuad Təhməzov da, operator isə Sənan Eynullayevdir. Aha, demək İbrahim Tatlı səsdən, demək Türkiyənin böyük bir sənətçisinə gedək və Türkiyənin böyük sənətçisi... Nədən şikayət edir? Şikayətlənir, hə? Şikayət edir. Ey deyirəm, gidi dünya, devlər də yıxılarmış. Və sənət dostlar... İzmirdə hətta iki köftə yeri açıb, çox sevdiyi yemək daxə. İstanbula gəlib və İstanbula gələndə jurnalistlərlə görüşüb, deyiblər ki, niyə gəlmirsiniz bura tez-tez? O da deyib ki, İstanbulda bəzi insanlardan küsmüşəm, amma deyir, əsla düşünməyin ki, bu insanlar mənim həmkarlarımdırlar, sənətçi dostlarımdırlar. Bunlar adi sıravi insanlardırlar ki, mən onları özümə yaxın bilirdim, amma deyir, onların dostluqlarını görmədim, ona görə də onlardan incinmişəm, küsmüşəm, ona görə də İzmirdə otururam və İstanbula gəlmirəm. İstanbula isə bir toy məclisinə gəlib, ad gününə gəlib, öz dostunun ad günü olub, orada iştirak edib. İzmir demək, əslində İzmirdə yaşasan İstanbulu aratmır. İstanbulu heç yeri aratmır. Heç yeri. İzmir dünya gözəlidir. Sözsüz, Bakı dünya gözəlidir. Mədəniyyət mərkəzidir İzmir. İzmir Cümhuriyyət şəhəridir. İzmir çox müasir şəhərdir. İncidir. İzmir sadəcə olaraq incidir. Ona görə mən hesab edirəm ki... İnsanları iləri görüşürlər. Orada hər şey rəngarəngdir, mən düşünürəm ki. Belə monoton bir şey yoxdur. Yox, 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 qətiyyəm. Yayda gedirsən, elə bilirsən ki, Avropadasın. Yəni, tamamilə o təəssürat yaranır. Bir də qəsəb, elə bir, məsələn, böyük şəhərlərdə ola bilər, soyuqluq olur da. Orada o soyuqluq yoxdur. Ümumiyyətlə, Türkiyənin heç bir yerində soyuqluq yoxdur. Hara geçsən? Ankarada var. Yox, yəni... İqlim olaraq demirəm. İqlimi də soyuqdur və məmur şəhəridir. İnsanlar biraz daha... İşçi. Belə deyək də, biraz işçi yox, biraz
ofis insanları da. Sürhulda tükürler. Ama Türkiye'de hara geçsen bizimkilere yaşlı ışıkta harada görseler diyecekler ki kardeşimizsiniz falan. Ondan da başka ümumiyyətlə Türkiye istiqanı da. Hamı kime birbirine kömək edirlər, nə bilim axı kiminsə nəyisə çatmırsa. O gün bir dostuyla danışıram Suriye qaçqınına. Bütün məhəllə yığışıb, biri paltaryon maşını alıb, biri nə bilim yataqları alıb uşaqlarını. Sadəcə olaraq görüblər ki, ehtiyacı var. Bax bu cür yardım eləyiblər. İbrahim Tatlısəs də yəqin ki, haqlıdır küsməkdə. Mən bir şey deyim. Bugün təsadüfən bu mövzuda Günel Ələkbərova ilə danışırdıq. Bu küsmək mövzu, küsmək deyil, amma şov biznesinin xisləti. Bu şov biznesindən İbrahim Tatlısəs şov biznesindən incimiyib. Sadəcə olaraq dostlarından inciyib. Amma şov biznesdə nəyə görür? Yəni mən bir müddət başqa səpkili verilişlər apardım və orada mənim şov biznesindən heç bir əlaqəm yoxdur. Bir Allah bəndəsi, yəni indi dostum deyirəm, studiyaya dəvət edirəm, dostumsa necə, heç biri insanı axtarmır. Aramır. Şov biznes elədir məncə. Əslində təbiidir. Təbiidir, hə. Biz də zaman-zaman. Amma elə ki şov biznes şov verilişinə gəldin, çıxdın, bir də görsən adı yoxdur telefonunda. Bir-bir peyda olurlar. Yəni İbrahimin inciməyə haqqı var, çünki İbrahim Tatlısəs bir çox insanları səhnəyə çıxardı, əlindən tutub. Bir çox insanlara belə deyək də yaşıl işıq yandırıb, yaşıl bilet verib səhnədə. İnanıram ki dostlarına çox əl tutub, çünki o da belə deyək də əli açıq və mərd insandı İbrahim Tatlısəs. Sənət dostlar, bilsiniz niyə unutmur onu? Məsələn, deyir ki, o problem yoxdur. Bilirlər ki, İbrahim Tatlısəs yenə qaydacaq. Yenə o İbrahim Tatlısəs, o brend var da. Yox, hər şeyə o cür yanaşmayaq da ki, məncə ona görədir. Sırf ona görədir İbrahim Tatlısəs. Siz deyirsən ki, belə fikirləşir. Necə qaydacaq? O qayda səhhəti ilə problemləri var. Qayıtmasa belə o brend var yenə. Brend var, amma İbrahim Tatlısəs artıq heç nəyə həll eləmir. Brend belə yoxdur deyək ki. Yox, heç nəyə həll eləmir. Həm o var, həm onun o dostları ən ağır günündə bir neçə nəfər. Məsələn, Hülya Afşar, Sibel Can, Ebru Gündəş, çoxu. İndi Hülya Afşar onu necə unutsun? Allah var da. Yaxşı, Hülyanı qoyduq kənara, digərləri var. 5-6 dənə əri sevgilisi olan adı nə idi onun? Gülbən. Gülbən Ərgəni onu necə unutsun? Allah var da yəni. Gülbən Ərgəni kimlə barışdırmaq istəyirdi o? O barışığı bilmirəm amma yəni Gülbənin səhnəyə gəlməsi ilə İbrahim Tatlısəs. Haydi söylə klipi ilə, bəli. Yəni heç cür mümkün deyildi. Olaraq onu da bilməzlər İbrahim Tatlısəs. Yox, amma digərləri. Sibel Canla Ebru Gündəş, onlar Sezen Aksu falan, onlar həmişə onun yanında oldular. O, dostum, Səda Sayan, axırıncı, Səda Sayan deyəsən, dostluqda çox mərt qadındır. Axırıncı momentə qədər, yəni o gülləni yeyəndən sonra, hə, son momentə qədər makyajsız, filansız, elə xəstəxananın yanında orada çöküb qalmışdı, oturmuşdu. Neçə günü də elə oradaydı, neçə günü də oradaydı. Yəni, belə dəstək verirdilər. İradə İbrahimova da təzə mahnı yazdırıb, sağ olsun, qayıdıb gəlib gündəmə. Elə ona görə gəlmişdi Azərbaycana ki, mahnılar yazdırsın. Dostum, təzə mahnısı var, hə? Və dostum adlı yeni mahnısı var, YouTube kanalına yerləşdirir. Elə deyil. Amma mahnının adı dostumdur da, hə? Dostumdur. Duet deyil. Duet deyil. Yox, mahnının sözləri Gülnar Sultanovaya aiddir, musiqisi isə Fərid Kərimliyə məxsusdur. Əslində, bax, bizim Ayan Babakişiyeva, hə? Soyadını düz dedim mən. Bəli, bəli, bəli. Ayan Babakişiyeva ki, gündəmə qayıtdı, gəldi. Onun mən bu yaxınlarda yeni ifasını eşitdim. Işımla okurdun ama bir söz var söylemek çok çetin adı beş bir yaranan bu hisleri. Aha, demek musiqi, ben böyle başa düşürüm ki Türk sayağıdır. Aranjman. O, bu aranjmanı ifa da biraz oxşuyur. Türk sayağıdır ama sözleri Azerbaycancadır. Sırf Azerbaycancadır, Türk sözlerinden orada istifadə yoxdur. Bak bu demek ters Azərbaycana gəlib çıxacaq. Bu İradə İbrahimova, yox, İradə İbrahimova bundan Türkiyədə tanınmayacaq. Düzdürmü? Ayan Babakişiyeva, belə deyək də, Qara Dəniz ləhcəsi ilə oxuduğu... Türkiyə qalib. Mən çox xoşum gəldim. Sırf Türkiyə şov biznesinə girmək üçün bir mahnı ifa eləmişdi. Görünür, İradə İbrahimova ağıllı qadındır, yəni bilir neyinir, görünür... Hələ də bura üçün elir, yəni Azərbaycan şov biznesində yapışır. O, əslində, bizə müsahibəsində dedi ki, yəni orada çox çətindir və o, yəni dedi ki, bura üçün elir. Axı, biz elə ifadə görmədik. Türk şov biznesində girəcək ifadə görmədik axı. Tamamilə ləhcəsiz oxusun,
ləhcəsiz oxusun. Fərqli üslubda. Yəni bu iddiası da yoxdur. Orada tanınacaq, bilinəcək, seviləcək üslubda görmədik axı biz onu. Yəni cəhd nə cür olur? Cəhd olur, dediyim kimi də, nə bilim, Bülent xanım kimi cəhd eləyir, oxuyur. Bülent xanım mən bilən türk üslubunda oxumadı heç nə, elə Azərbaycan üslubu oldu. Olubsa da o mahnısından ikisi üçü olub. Yəni biz əslində, əgər istəyiriksə türk show biznesinə girək, biz orada çox bilmişlik eləməliyik. Türk üslubunda birinci, ikinci, üçüncü bir albom oxumalıyıq. O girsin bazara, adın tanınsın, ikincisi, üçüncüsü, sonra aha Azərbaycanca. Aha Azərbaycan milizmləri ilə, aha Azərbaycan folklorundan filan o cür yedir deyə bilərik. Yoxsa özümüz gedib, mən Azərbaycanı və Azərbaycan səhəri oxuyuram. Yox, mən bunu oxuyuram, qəbul elə olmaz heç vaxt. Onların dilindən oxumaq lazımdır, onların ürəyindən xəbər verən ifalar olmalıdır. Bizim ürəyimizdən xəbər verən reklamlar var deyəsən. Var. Qayıtdıq reklamlardan ki, növbəti xəbərlərimizi hamısını bir-bir tez-tez sizə çatdıraq. Ümid edirik ki, bu dəfə bütün xəbərləri çatdıra biləcəyik. Əslində bu 4-cü blokumuzda, ümumiyyətlə, bu xəbərlərin çox əlimizdə qalır. Çünki çox az olur 4-cü blokumuz və biz elə başlayan kimi bu blok da sona yetir. Amma bizim çoxlu müsahibələrimiz var. Natiq Şirinovdan da xəbərimiz var, müsahibəmiz var. Əslində Natiq Şirinov barədə bizim proqram bir ayda Natiq Ritim Qrupu, bəli. Bir ay əvvəl olardı yəqin ki, belə bir xəbər yayıldı ki, Natiq bəyin o əlində, o damarlarda nəsə problem olub və əməliyyat eləyib. Mən o xəbəri oxuyanda düşündüm ki, 2004-cü ildə doğrudan da belə bir şey olmuşdu və o əməliyyat elətdirmişdi, uzun müddətli müalicəsi gedirdi. Amma bu xəbəri hələ indi təqdim eləmişdilər. Natiq bəy də dedi ki, yəni belə bir şey yoxdur, mənim səhətim normaldır, bugün də bizə müsahibə verib və bu mövzuya da toxunub, hər il həkimə niyə gedir, bundan danışıb. Əməliyyat olmağınızla bağlı xəbərlər çıxmışdı. Yalandan bir söz söhbət də şayələrdir, yaydı, oldu. O 2004-cü ildə belə bir şey olmuşdu. O da get-gedə yaxşı həkimlər sağ olsun, bitdi. Mən Tayvanda böyük bir festivalda əlim budara düşmüşdü. Ondan sonra da həkimlər sağ olsun, müalicə elədilər. Bakıda, sonra İranda oldu, Tehran şəhərində. İndi şükür Allah, yaxşıdır, hər il göstərirəm həkimi. Əliniz sizin elə bir vuran əlinizdir də, yəni bütün gün o əllə o bu zərbələri... Vuran deməzdim, çörək qazanmadır. Vurmaq başqa şeydir, o bizlik deyil. Biz çörək qazanırıq, hə. Bir də xalqımızı, vətənimizin, torpağımızın, milli sərvətinin dünyaya tanıdırıq və onun arxasında duran oğlanlardanıq, insanlardanıq. Natiq bəyin müsahibəsini izlədik. Bizdə heç bir problemi yoxdur. Bəli, heç tək olmasın da. Sadəcə sanki xəbər qıtlığıdır mı, ya nədir? Kimsə məsələn müsahibə verir bizim qardaş telekanallara və yaxud elə bizə. Deyir ki, illər əvvəl səhətində filan bir problem yaranmışdı. Bütün saytlar götürürlər onu. Filan kəsin səhəti ağırlaşdı, duduş. Filan kəsin vəziyyəti dəhşətləşdi, buduş. Və insanlar da girirlər, oxuyurlar, sonra da eləyə-eləyə çıxırlar ki, demək, həmişə elə döyür də, həmişə elə döyür. Bizim məsəl üçün xalq artistimiz xəstəxanaya düşüb. Və İsa Şükürov da onu çəkməyə cəhd eləyib. Xalq artistimiz Firəngiz Mütəllimov. Mən indi istəyirəm, İsanın çəkdiyi sujətə biz baxaq. Sonra birazdan baxaq. Hələ hazır deyil çünki materialı. Hə, birazdan baxaq ona. Amma doğrudan da deyəsin, ciddi problemlər o. Mən çox həyəcanlanmışdım bununla bağlı. Çünki Firəngiz xanımı biz nə vaxtdan tanıyırıq sənsiz, səndən xəbərsiz. Siz uşaqsız, siz elə şey yox. Bilmərsiniz canım mənim. Tamaşallah. Show biznesdə 24 illik ailələr də olurmuş. Maşallah. Deyir ki, Müşahibə xanım 11 il, inşallah 24 ilini də qeyd eləyəcək. İnşallah. Demək, 24 illik ailələr də varmış. Bəli. Bu da kimdir? Bizim sevimli modelyerimiz Gülnarə Xəlilova çox sevirik onu. Həyat yoldaşı ilə fotolarını sosial şəbəkədə paylaşıb və artıq 24 illərini başa vurublar. Deyir ki, ailə qurmağımızın 24 ili tamam oldu. Bu illər ərzində əl ilə verdik. Həm sevindik, həm də kədərləndik. 2 idi, 4 olduq. Deyir, şükür
şükürler olsun ki, iki güzel övlad yetiştirmişik. Həmişə bir ve xoşbaxt olaq. Amin. Uzun iller bir yerde olasınız. Günlar xanım çok ağıllı, çok mədəni ve çok işini bilen bir xanımdır. Bizim televiziyamızla da çok yaxşı münasibetlerimiz var. Bəli, Gülnara xanımı mən əvvəllər belə sərt üz cizgilərinə görə uşaq vaxtı biraz belə o qədər də simpatiyam yox idi. Daxili aləmi bir dəfə, bəli, mən radioda çalışanda ondan biz efirə bağladıq və ona belə maraqlı suallar verilirdi ki, məsələn, zövqsüz geyinən müğənnilər haqqında sizin fikirləriniz nədir Gülnara xanım? Və o dedi ki, sənət insanının hər gün bir ruh halı olur. Yəni bir gün o al əlvan, rəngləri bir-birinə qatıb, dəxli oldu olmadı geyinə bilər. Və onda gördüm ki, mən hə, bu insan insanları başa düşən, bu məsələdə, empatiyası olan bir bu məsələdə həmişə Məsum İbrahimov yadıma düşür. Radioda bir dəfə verilişə getmişdi və mən görürəm ki, bu müğənnilər, ümumiyyətlə sənətə aidiyyatı olmayan müğənnilər də deyək də, filankəs xaric oxuyur, bu birisi heç oxuya bilmir, o birisi nə bilim nə inir, mən sənətkar, mən sənətkar, belə-belə danışırlar. Məsum İbrahimov Azərbaycanın məcnunudur. Bu adama sual verirlər ki, insanlar var ki, gəlirlər, körüyürlər də, yəni muğamı körüyürlər, oxuya bilmirlər filan deyək. Mən təsəvvür edirəm ki, necə gülümsəyir də onun firma. Məsum bir gülümsəməsi var, firma gülüşüdür onun. Dedi ki, hamı oxusun. Kim oxusa, yaxşı alınsa qalacaq, yaxşı alınmasa ələnəcək, gedəcək. Qoy oxusunlar. Yaxşıdır, qoy oxusunlar. Bəli. Çünki insan öz dəyərini, qiymətini bilir. Həmişə belə olur. Sezen Cicim demişkən, bəncə hər kəs şarkı söyləməli. Kim istərsə söylesin, hər kəsin haqqı. Rahatdır. Qadın rahatdır. İndi artıq sujetimiz hazırdır. Prodüserimiz deyir ki, sujet efirə tamamilə hazırdır. Və indi görəcəksiniz İsa Şükürov Firəngiz Mütəlimovanın yatdığı xəstəxanaya gedib və orada sujet çəkib. Firəngiz Mütəlimovadan biz çox narahatıq. Görək orada nə baş verib. Gecə saatlarının olmasına baxmayaraq biz hal-hazırda çəkilişdəyik. Buna səbəbi isə sevimlimiz, xalq artisti Firəngiz Mütəlimovanın səhətində yaranan problemdir. Əldə etdiyimiz məlumata görə Firəngiz Mütəlimova gördüyünüz bu klinikada yerləşdirilib və səhətində problem var. Bunu aydınlaşdırmağa çalışacaq. İnşallah ki, xalq artistin səhətində heç bir problem olmaz. Getdik. Burada yatır. Bəli. Bəli. Nə lazım idi? Oyla görüşməli idi. Cazı yoxdur axı mən bilərəm. Özünlə danışdıq axı. Kim dediniz? Firəngiz Mütəlimova, xalq artisti. Tamam. Rəsiyə, burası klinikasındadır. Hospitaldır axı. Özünlə danışdıq hospitalda. Bizdə Firəngiz Mütəlimov var onda xəstəmiz yoxdur. Yoxdur. Hansı klinika? Yəni gün ərzində gəlib gedəni də bilmirsiniz burdadır, burdadır. Onu bilmək olar. Yəni qeydiyyata salınıbsa burdan çıxır da. Burada yatırsa da gəlir bura bu gün. Gəlir. Analiz verir. Həkimi burada deyil. Xeyr. Nə xəstəliyi var deyil. Özünlə danışdıq elə burdayım hospitalda. Özü ilə mənimlə əlaqə saxlayın. Bizim belə məlumat verməyə haqqımız yoxdur. Sujet getdi, efirə getdi dövrdə prodüserimiz dedi ki, İsa Şükürov əlindən gələni eləyib ki, girsin, palatada çəksin və yaxud da ki, hər hansı əlaqə saxlasın. Bax, telefonla ondan əvvəl danışıb, amma tam olaraq danışa bilməyib, deyəsən, vəziyyəti yaxşı deyildi bizim görkəmli aktrisamızı. Biz onu uşaqlığımız olaraq xatırlayırıq. Yəni, nə cür səndən xəbərsiz? Sənsiz, Yaşar Nuri ilə oynadığı tamaşalardan başqa bir çox televiziya tamaşaçısıydı. Televiziya tamaşası var idi. Televiziya tamaşaları və onlar indiki seriallardan daha parlaqdı və daha baxımlıydı. Firəngiz Mütəlimova Azərbaycanın danılmaz böyük sənətkarıdır. İncəsənət Universitetində dərs deyir. Bundan başqa Milidram Teatrının səhnəsində çıxış eləyir. İnsanları artıq öyrədə bilər sənətini, artıq öyrədir və ötürür öz tələbələrini. Biz ona çox tez bir şəkildə sağalmasını və aramıza qayıtmağını arzuluyuruq. Amma bu məsələni biz belə qoymayacaq, elə mən özüm də çalışacağım ki, Firəngiz Mütəlimova
bizim verilişimizlə canlı telefon bağlantısına çıxsın və onun özündən soruşaq. Səhəti ilə bağlı. Bəli, çox təəssüf ki, heç bir açıqlama burada yoxdur. Amma resepsiyonda oturan bax, bəyin, İsa Şükürovun danışdığı bəyin pozisiyası və mövqeyi mənim çox xoşuma gəldi. Çünki, eyniyle. Çünki artıq bir söz demədi, yəni bu cür olmalıdır, qanunla, qayda ilə, xəstəxanalarda artıq informasiya verilməməlidir. Biz jurnalistik, təbii ki, almaq istəyirik o informasiyanı, amma o dedi ki, mən səlahiyyətli deyiləm bu suallara cavab verməyə. Yəni, tamamilə doğru hərəkət elədi. Sabah çalışacaq, telefon əlaqəsi saxlayaq. Gözəlin Firəngiz Mütəllimova ilə Allah şəfa versin. Biz də yavaş-yavaş gedirik ki, sabah gələk və maraqlı xəbərlərimizlə sizi sevindirək. Getməzdən əvvəl mən öz geyimimə görə Zəzə Butikin logosunu görürsünüz ekranda və Zəzə Butikə dərin təşəkkürümü bildirmək istəyirəm. Hər proqram üçün xüsusi geyimlər seçilir, dünya brendlərinin məhsulları və mənə təqdim olunur. Ruslan bəyə təşəkkür edirəm. Siz də belə maraqlı geyimləri, bir-birindən fərqli geyimləri münasib qiymətə əldə etmək üçün Zəzə Butikə müraciət edə bilərsiniz. Sabah yenə eyni vaxtda 16:15-də yeni xəbərlərindən və Firəngiz xanımdan aldığımız müsahibəni və ümumiyyətlə ondan aldığımız xəbərlə qarşınıza çıxacaq. Özünüzdə müğayət olun. Və ümid edirik ki, sabaha qədər sənətkarımızın səhətində olan problem də düzələcək və heç bir problem qalmayacaq. Bizimlə həmşəki kimi o gülər üzü ilə, yəqin ki, o səsinə də sirayət eləyəcək, bizimlə danışacaq. Bugünlük sizinlə sağolaşırıq, sabah yenə görüşəcək. Günə bizimlə davam edin. Hələlik.